Qubadlılar 23 ildir ki, Qubadlı eşqi, Qubadlı yanğısı ilə yaşayır. Hər bir Qubadlı sakini bugün qəlbində bir yurt həsrəti, bir yurt niskili, doğma torpağın vətən həsrətinin sinələrə vurduğu Qubadlı göynərtisi, vətən yanğısı ilə yaşayır. El obaya bağlılıq, doğma yurt həsrəti Qubadlıları yenə bir yerə cəmləmişdi. 23 il əvvəl bugünkü gün bədnam qonşularımız, Qubadlıların canları qədər sevdiyi Qubadlını işğal edərək, sinəmizə vətən dağı deyilən sağalmaz bir yara vurdu. 31 avqust 1993-cü ildə erməni qəsbkarları tərəfindən Azərbaycanın dilbər güşələrindən biri olan Qubadlı rayonu işğal olunub. Rayonun işğal olunmasına 23-cü il dönümü münasibəti ilə tədbir keçirilib. Tədbirdə Qubadlı rayon icra hakimiyyətinin başçısı Malik Zaqov, Milli Məclisin deputatı İmamverdi İsmailov, rayon ictimaiyyəti, idarə məhsə və təşkilatların nümayəndələri iştirak edib. Öncə rayon icra hakimiyyətinin başçısı Malik Zaqov, Sumqayıt şəhərində yerləşən Şəhidlər xiyabanındakı abidənin önünə əklil qoydu. Sonra tədbir iştirakçıları xiyabandakı məzarları ziyarət etdilər. Bugün Qubadlının işğalının 23-cü ili tamam olur. Zəngin tarixə malik olan rayonun bütün əmlakı erməni işğalçıları tərəfindən talan edilib. Düşmənlə mübarizədə 238 nəfər Qubadlı sakini şəhid olub, 200 nəfərə yaxın ağır yaralanıb, 300-dən artıq rayon sakini əlil olub, 100 nəfərdən çox itkin düşüb, 10 nəfər milli qəhrəman adına layiq görülüb. Hal-hazırda 36 min nəfərdən artıq Qubadlı əhalisi Respublikamızın 41 rayonunda məcburi köçkün ömrü yaşayır. Əhalinin mütləq əksəriyyəti Sumqayıt şəhərində məskunlaşıb. Harda məskunlaşmasına asılı olmayaraq rayon əhalisinin problem və çətinlikləri yerli icra hakimiyyəti strukturlarının diqqətindədir. Bu isə əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan və bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən uğurla davam və inkişaf etdirilən siyasətin yerlərdə layiqincə icrasının təzahürüdür. Dövlətimiz və hökumətimiz məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması, məşğulluğunun təmini sayəsində kompleks tədbirlər həyata keçirib. Bütün bu diqqət və qayğını minnətdarlıqla qarşılayan əhalimiz doğma yurda qayıtmaq istəyi ilə yaşayır. Rayon əhalisi hər zaman Azərbaycan dövlətinə sadiqdir və qəti əmindir ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə doğma Qubadlıya qayıdacağımız gün uzaqda deyil. Orduda döyüş qabiliyyəti, mənəvi-psixoloji durum, vətənpərvərlik ruhu çox yüksəkdir. Bugün Azərbaycan Silahlı Qüvvələrinin quruculuğu prosesi davam etdirilir və ordumuz inkişaf, təkmilləşmə dövrünü yaşayır. 2016-cı ilin aprel ayında 4 günlük döyüş Azərbaycan ordusunun qüdrətini bir daha sübut edərək göstərdi ki, bu ordu nəinki ölkəmizin ərazi bütövlüyünü mənfur düşməndən qorumağa, həm də çox az müddətdə işğal olunmuş ərazilərimizi düşməndən azad etməyə qadirdi. Ali Baş Komandan İlham Əliyev tərəfindən aprel döyüşlərində fərqlənən rayon sakinləri Həmidov Şükür Nərmanoğluna Azərbaycan Respublikasının milli qəhrəmanı və Bərxudarov Maiz Şükürovuna general-mayor rütbəsi verilib. Bu da 23 ildir ki, biz yurdumuzdan, yuvamızdan qovulmuş adamlarıq. Allah təala bizə hidayət versin, ordumuza güc versin, şəhidlərimizə Allah rəhmət eləsin, biz torpaqlarımızı gərək işğaldan azad eləyək. Bizim prezidentimizin canı sağ olsun, biz onun əmrin gözləyirik, biz onun Ali Baş Komandanın sözün gözləyirik ki, biz gərək torpaqlarımızı azad eləyək. Bizim başımıza mənfur fikirli ermənilər oyunlar açıbdı. Amma aprel hadisələri göstərdi ki, bizim Azərbaycan ordusu, Azərbaycan xalqı, Azərbaycan hakimiyyəti yerindədir. Mən Ali Baş Komandana, Prezidentimizə öz minnətdarlığımı bildirirəm ki, dünyanın bu qarışıq vaxtında, dünyada baş verən bu hadisələrin fonunda Azərbaycanda tam sakitlikdir. Yaxın gələcəkdə möhtərəm prezidentimizin uğurlu siyasəti fəaliyyəti sahəsində torpaqlarımız işğaldan azad olunacaq və üçrəngli bayrağımız Qarabağda dalğalanacaq. Şəmistan Fikrətli, Firuz Adgözəlov, Dünya TV.